Gəncə səbəti olaraq da müştərilərimizin sifarişləri hazır edilir. Səbətimizə nələr daxildir? Qəşəng bir ədəd yerli sort ləzzətli fəri hinduşkamız var burada. 3 kiloqram qəşəng farel balığımızdır. Qarışıq asarti turşumuz var burada. 4 ədəd ləzzətli kənd çolpalardır. Südün üzünə yığılmış olan camış qaymağımız var burada. Müştərimizin istəyinə əsasən qarışıq çərəz naborudur. Ağartı məhsullarımızda nələrimiz var? Gəncə döyüğası, nəhri yağı, inək pendiri, yağlı kənd süzməsi, bir qab camış qatığıdır. Qəşəng 9-10 kiloqramlıq kök əmlik quzumuz var burada bir ədəd. Meyvə tərəvəzlərdən hər biri də müştərimizin istəyinə əsasən, yəni ona uyğun olaraq yığılıb hazır edilibdir. Ən keyfiyyətlisi və ən yaxşısı olmaq şərti ilə. Qəşəng bir komplekt Gəncə göyərtilərdir, sac yuxasıdır, qaymaqlı şirin çörəyi və çovda çörəyimizdir. Digər müştərilərimizin səbət sifarişləri isə hazır edilir. Yəni buyurub sizlər də bu cür keyfiyyətli məhsulları yalnız bizdən sifariş edərək əldə etməniz mümkündür. Hər birinizin sifarişlərinizi gözləyirik. Buyurub.